Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyunun 16'sı saat 09:15'te Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerleşen mövqeylərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerleşen mövqeylərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Biqaza Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülür.